Rusiya hərbi bazasının Ermənistandan çıxarılmasından söhbət gedə bilməz. Publika az xəbər verir ki, bunu Rusiyanın İravandakı səfiri Sergey Kopırkin Ria Novosti'yə bildirib. Belə siqnallardan xəbərim yoxdur. Mən Ermənistan tərəfindən verilən rəsmi açıqlamalara istinad edirəm. Bazanın çıxarılmasından söhbət gedə bilməz. Rusiya tərəfdən də belə siqnallar olmayıb. Səfir Gümrüdəki Rusiya bazasının bağlanması və Rusiya sərhədçilərinin geri çəkilməsi ilə bağlı İravandan hər hansı siqnalın olub-olmaması ilə bağlı sualı cavablandırarken deyib. Xatırladaq ki, Rusiyanın 102-ci hərbi bazası Moskva ilə İravan arasında 1995-ci ildə imzalanmış dövlətlərarası müqaviləyə əsasən Ermənistanda yerləşdirilib. 2010-cu il avqustun 20-sində Rusiya Federasiyası və Ermənistan bazanın yerləşdirilməsi haqqında sazişin müddətini 2044-cü ilə qədər uzadıb. Gümrüdəki 102-ci Rusiya hərbi bazasının hava komponenti İravanda yerləşən Erebuni aviabazasıdır. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.